Yeni bir pul qazanma videomuzda hər birinizə xoş gəltdik. E, Deməli gəncələr, bu gün sizə istər telefonla, istərsə də kompüterinizlə pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. E, fərqi yoxdur bu saytdan, yəni yatırımsız, oyunlarla, reklamla və yaxud anket tamamlayıb pul qazanmaq olar. Gündəlik təxminən 50-60 dənə. İndi bu da bir ay ərzində, yəni 1500-2000 arası bir şey eləyir. Onu hesablayanda bizim pulundan 40-50 manat qazanmaq olar bir ay ərzində indibecə daha çox da qazanmaq olar amma ortalama yəni elədir. Gündəlik çox vaxtınız ayırsaz, məncə lap 70-80 manata kimi qazana bilərsiniz. Yəni bu Aviso saytı kim idi? Mən sizə çox göstərmişəm. aviso.bz belə bir adı var idi o saytın. Orda da eyni bucur, yəni belə deyim də bizə yönləndirirdi hər hansı bir sayta, YouTube videosunu izləməyə və yaxud anket tamlamağa, nə bilim, tapşırıq elyərək belə yəni pul qazanırdı orada. Bu da eyni onun kimi bir şeydir. Eee, əlbəttə siz hərəkət saytdan istifadə edib, yəni həm bu saytı, profil senter bu saytı, bir də ki, e, Aviso saytını istifadə edib, elə hərəsindən bir ay ərzində elə 40 manat falan qazansaz yaxşı bir şeydir. Bir də məsələn, burada indi dil türkçə görsənir. Məndə bu avtomatik translate var da, ona görə. Normalda yəni bu rus dilindədir. Rus dilini yaxşı bilənlər burdan daha çox pul qazana bilər. Mən həmişə bunu deyirəm, Google saytlarında. Çünki məsələn, burada tapşırıqlar rus dilində yazılır hamısı. Bunu siz türkçə yana bilim, ingilis dilə çevirəndə çox tapşırığı e, bəzən başa düşmək olmur. Yəni tərcümələr birdən elə verir ki, adam bilmir bu tapşırığın məqsədi nədir, nə etməliyəm mən. Russa birsə lap yaxşı bilmirsinizsə də gəlin elə, yəni normal türkçəyə falan çevirin, istifadə eləyin. Gmail hesab açandan sonra, məsələn, burada pul qazanmağın müxtəlif üsulları var. Deyir ki, bu keçişləri məktəblərə, oxova görəvləri tamamla, testləri keç, YouTube, nə bilim, təkliflər, veb saytəsində gezinmə. Məsələn, mən 1-ciyə vururam. Deyir ki, eee, bir dəyə görüm burada nəyə hazır tapşırıqlarıdır. Məsələn, sizi yönləndirir hər hansı bir sayta. Ya orada qalırsınız 1 dəqiqə nə bilim 2 dəqiqə və yaxud həmin saytı qeydiyyatdan keçirsiniz. Və sizə bunun qarşılığında bu qədər rubl verir. Yəni bunlar e, qazancı az olan tapşırıqlardı. 0.03, nə bilim 0.02. Amma məsələn elə e, bir dəqiqə baxın belə göstərməs görəvləri tamamla bölməsinə gəldim. Elə tapşırıqlar var ki, bunlardan bizə çox rubl verir. Burada 1 olmaq yazılıb. Yəni bu olmaq rubl deməkdir. Bir dəqiqə bunu yeniləyim. Rusca görsəniz özü məsələn bu tapşırıqdan 1 rubl verir. Bundan məsəl 15 rubl verir. Eyni ilə baxın. Bundan da 15 rubl. Bundan 10 rubl verir. Yəni bu cür belə e, çox pul verən tapşırıqlar da var. 15 rubl, sonra bilmək 2 rubl, 3 rubl, 4 rubl, 45 rubl görürsünüz. Yəni bir dənə tapşırıqdan yəni tapşırıqlar əsasən bizim 10-15 dəqiqə vaxtımızı alır. Belə yəni pul verir. Yəni yani düşünməyin ki, yox he, burada yəni 1-2 rubldan mən toplaya bilmərəm siz gündəlik məsələn burada 5 rubl, 10 rubl tapşırıqlardan tamamlasaz, nə bilim 1, 8 dənə, 9 dənə. Belə gündəlik 100 rublunuz var burada. Yəni belə qazana bilərsiniz. Çoxdur, yəni burada məsələn YouTube tapşırıqları verir. Deyir ki, hər hansısa bir videonu izlə, nə bilim hər hansısa bir e, yerə abunə ol. Ondan sonra yəni e, daha çox qazanc əldə eləmiş olursunuz. Deməli məsələn baxın tapşırıqları görürsüz. 0.13 rubul, 0.13 nə deyir? Dəri videonu izlə. Sadəcə baxın burdakı videoları izləyirsiniz və sizə bu qədər rubul verirlər. Yəni bekar vaxtınızda məsələn deyək ki, işdə işte bekar vaxtınızda nə bilirəm dərsdə və yaxud yəni yol gedirsiniz arada. Belə yəni girin bura. Baxın özü də limitsizdir ha. Yəni burada bəlkə Nə bilim, minlərlə çox belə reklam videosu var. Gəlib bunları izləyisə də pul qazanırsınız. Yəni bu qədər sadə. Eee Pul qazanmağın yəni üsulları çoxdur. Ondan sonra burada nə var? Təkliflər, təmas halı. Bu təmas halında nədir bu təmas halında? Burada yoxdur. Sonra görəvləri tam testləri keçmək. Görək testlərdən bizə nə qədər rubl verirlər. Testlərdən də bizə 0.2. Məchtoblara oxu, məchtoblara oxu. Məchtobların məchtobunun xuruq burda. Yəni bunu da 0.3, 0.4, yəni belə robullar verirlər. Ən yaxşısı görəvlər bölməsidir. Görəvləri yenə yəni, tamamlamaq. Siz yenə yəni, oradan qazanç əldə edə bilərsiniz. Eynilə Avia saytda var idi. Lap keçərim mən onu da göstərəm sizə. Bir dəqiqə görüm bu bizim pulumuzu nə kimi ödəyir. Burda yazılırlar onu görən ümmiyyətlə. 24 il ərzində baxın 1782 nəfər burada qeydiyyat olubdu və ND kimi insanlara 141 milyon rubl ödəyiblər. 141 milyon rubl. Yəni belə. Ödənmələr bölməyə baxaq görək pulumuzu nə kimi ödəyirlər. Məncə coin kimi də pul verirlər ha, yəni kripto coinlər kimi. Baxın, yəni əsasən kiwi kimi pul verirlər. Və burada Perfect Money var. Mükəmməl para yazıçdı indi bu. Perfect Money hesabınıza da pul verirlər sizə. Bundan sonra aşağı gedirəm. Kripto kimi də pul olmalıdır burada. Yəni insanlar bəlkə elə pul çıxartmır. Çünki yəni Ruble saytlarından əsas pul qazanan yəni insanlar Rusiya da qalanlardır, belə yəni, Ukrayna da qalanlardır. Ona görə onlara yəni Perfect Money deyək, Kiwi deyək, yəni əl verir. E bu cep telefonu nədir bura yazıb bir dəqiqə bunu yeniləyim görüm bu cep telefonu nədir mobil fon hələ bir şey var yani baxın perfect money kiwi yani əsas pul çıxardıqları yer budur ən altlara baxmaq istəyəmir çünki bura yani e, coin kimi də pul verir baxın web money hesabınızdan çıxarış edə bilərsiniz web money kimi də pul çıxarmaq olar hə əsas əla pay ilə pul çıxarmaq olar yani bizim Əli kürmüzdə bilirəm ki, çox adam payı xoşlayır. Yəni payı görən kimi elə bilinə bilm. Eee kim istəyir, yəni payı hesabına da pul çıxarış eləyə bilər. Yəni bizdə pay rahatdır, bilirəm ki. Coin kimi olmalı, insanlar niyə burada coin kimi pul çıxartmır bilmirəm. Tron kimi, Litecoin, Dogecoin, Bitcoin yer yəni, belə çıxarışlar var. Amma nəsə insanlar hələ pul çıxara getməyib də. Yəni bu saytı bildik. Eee bunu mən linkini də sizə verəcəm sizə. Saytın adı da budur profit center. Bundan sonra, eee, gərək görək abiso saytına, abiso.bz belə bir adı var. Bu da eyni həmin sayt kimi bölmədir. Yəni eyni saytlarca demək olar ki. İndi bilmirəm mən bu yenidir yoxsa o yenidir. Mən birinci abison görmüşəm. Abisodan sonra həmin saytı tanımışam. Onun da ki, eee, belə deyim də sizə Belə bir rus kanalları var idi. Hər yerdən bəri yenə yəni, baxıram görüm. Bəlkə məsələn elə bir rus saytları var ki, normal rəqəl qazandırır. Yəni onlar biz bilmirik də. Belə baxdım ki, yəni, belə bir şey paylaşıblar. Elə bir rus saytı var idi, rus kanalı var idi. Daha doğrusu, oradan da götürdüm. Baxın, aviso deyirsən, bizim kartımıza da pul verirəyik. Bravo. Visa, Mastercard loqoları var. Ödəniş üsulları kimi. Webmoney kimi də pul verir. Deyirsən, yəni sənin birbaşa kartıma da pul verir. Yəni bunu təəyyik bilmirəm. Çünki burdan, yəni özüm mən əvvəl çıxarış eləmişəm odadakı payrə. Mən bunu mən belə deyim də, ordasa bir il yarım qabaq çıxarış eləmişəm burdan. O da ki, yəni payr hesabıma. Eee, bucür, yəni iki dənə saytı bildik. Aviso saytımız budur. Burada məsələn, para qazan bölməsində surf yapmaqı var, görəbilər var. Buradan da eyni bizə tapşırıqlar verir. Məsələn, burdakı görəvlər bölməsinə baxsaq biz. Görürsüz, Ovmak 2 rubl deməkdir. Avison da daha çoxdur ha, qazanc. Avison yəni şey daha yaxşıdır. 5 rubl verir, 100 rubl verir, 115 15 rubl verir, 2 rubl. Daha sonra yenə 5 rubl verir. Yəni burada belə deyim, qəşəng rubullar qazana bilərsiz. Tapşırıqların sayı da yəni bu 500 1000 dənədir reklamlar da elə bitmir də. Yəni dəymədən pul qazanmaq olar. Belə yəni bucbur. 2 e, də nə sayt göstərdim sizə. Yəni mən çalışıram ki, sizin üçün faydalı saytlar seçim. Elə yəni, ağzıma gələn saytı paylaşmıram. Yəni sizin pul qazana biləcəyiniz. Məsələn, deyək ki, 1 ayda yəni mən çalışıram ki, hər, e, hər gün video qoyum. Lap 30 günün bir 3 gününü də video paylaşmasam, qalan 27 günündə video qoydum deyək. 25 yani gün dolub. Yəni 5000 video qoymadım. Hər ay paylaşdığım bu 25 videonun bir 5 dənəsi yatırımlı olur, 5 dənəsi. 20 dənəsi bax sizin üçün belə ya hər hansı bir yatırımsız sayt, oyun və yaxud kripto valyutaya aid videolara paylaşıram. Yəni sizə maksimum dərəcədə faydalı olmağa çalışıram mən. E, belə yəni videomuz buydu. Nə sədə bir sualınız olarsa, gəlib bizim Telegram qrupumuzda soruşa bilərsiniz.